Dəyərli Larenzo Fashion xanımları, hər birinizi bir daha salamlayıram. Bugün də sizlərə iki bir-birini ən gözəl tamamlayan ağ və qara rənglərin ahəngindən modellərdən təqdim edəcəm. Hansı ki, müəllimə xanımlarımız bu video sona kimi baxmağı məsləhət görülür. Üzərində gördüyünüz bu gözəl pambıq tərkibli materialdan olan libasımız 42-dən 50-yə kimi bütün ölçülərə uyğundur. Hər bir ölçü hal-hazırda mağazamızda mövcuddur. Ön hissəsindən belə bir şurada cib detayı da var. Üst hissəsində belə bir gördüyünüz düymə işləmələri özünü libasla əks etdirir. Həmçinin heç bir zaman dəbdən düşməyən, mən hər zaman qeyd edirəm, qaro print bir libasımız var. Eyni bu print ətək hissəyə qədər özünü əks etdirir. Önündən belə bir sadəcə düymə işləmələri var. Eyni işləmələri qol hissələrində də özündə birləşdirir və həmçinin arxa hissəsindən belə bir özünə bitişik materialdan ipləri var. Siz onu istədiyiniz kimi bağlaya bilərsiniz. Qeyd edək ki, modelin broşunu istənilən yerdən tapmaq, yaxud ümumiyyətlə tapmamaq mümkündür. Daha bir rəngini sizlərə təqdim edim. Tüm rəng tonları sevən xanımlar üçün bu rəngini də əldə edə bilərsiniz. Qeyd edək ki, bu libaslarımız 42, 44, 46, 48, 50, 52 və 54 ölçüyə qədər bütün ölçülərə uyğundur. Həmçinin bu modelimizdə nisbətən biraz uzun bir modeldir. Mici uzunluqdadır. Önü gördüyünüz kimi qıçınlı bir modeldir. Düymə işləmələri də özünü əks etdirib. Müəllimə xanımlarımız üçün ideal seçimdir. Həmçinin qeyd edək ki, ölçü aralıqları 54 ölçüyə kimidir. Əldə etməyə tələsin xanımlar, hər ölçü yalnız və yalnız bir ədəddir. Hələlik.